Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində hal hazırdır. Masazır qəsəbəsində yeni 6 nömrəli məktəbə yaxın bir yerdə belə bir gözəl 4 otaqlı həyət evi təqdim edəcəm sizlərə. Həyət evi yerdən kürsülüdür. 1 metrdən çox hündürlüyü var kürsünün. Altında zirzəmisi var. Yeni təmirdə təmirdən sonra yaşayış olmayıb. Marşrutlardan 569 nömrəli marşrut da var yaxınlığında. Həyət ümumi 1,5 sotdadır. Yəni 1,5 sotda inşa olunub. Gördüyünüz kimi həyət böyük qalıb. Bu hissədən istərdim evi göstərim sizlərə. Tam gözəl görünüşü var. Burada əlavə böyük ağaçlar üçün yer qoyulub. O hissəsində, həyətin bu hissəsində güllər üçün yerlər var. Qaz, su işıq var, kanalizasiya var, mərkəzidir. Qoşulub sənədlərimiz də qaydasındadır. Çıxarışımız var, notarial qayda alqı-satqı olacaq. Ətrafdakı tam yaşayışdır. Ətraf tam yaşayışdır. Həyəti bu hissədən göstərim. Həyətin iki maşını rahat şəkildə keçə biləcək. Oturub durmaq yerdə qalır. Evin içində daxil olmuşuq. İlk olaraq gördüyünüz kimi dəhlizdir. Tam təmirdir. Dəhlizin alt, bu sağ tərəfində bizdə pləkən, bu pləkənin altında boş bir ərazi var. Lazımsız əşyaları yığmaq üçün. Birinci mərtəbədə bizdə böyük bir qonaq otağımız var. Belə bir böyük qonaq otağıdır. Təmiri göz qabağındadır. Divar kağızları səliqəli seçilib vurulub. Evin iç qapılarıdır, beyaz klasik qapılardır. Evin arxasına keçməyə yer də var. Birbaşa qonaq otağından yer də var. Tam şərait var burada. Lazım olsa gələcəkdə burada paltar da asmaq olar. Yaxud da digər məqsədlər üçün də istifadə eləmək olar. Evin arxası gördüyünüz kimi rənglənib tam hazır. Qiymət rəllənin dəqiqələrdə deyiləcək. Sonra qədər izləməyinizi tövsiyə edərdim. Birinci mərtəbə qonaq otağına baxdıq. İstərdim mətbəx hissəsini göstərim. Belə bir gözəl mətbəximiz var. Orta ölçülüdür. Mətbəx də təmir əladır. Kombi xəttləri otaqların hər birinə ayrı-ayrı çəkilib. Mətbəxin qazı çəkilib, suyu çəkilib. Tam hazırdır. Dərhal alıb köçmək də mümkündür. Döşümə tam şəkildə laminatdır. Birinci mərtəbədə son baxacağımız yer bu evin hamam otağıdır. Təcili satılır, onu da vurğulayım. Real müştəriyə yerində baxandan sonra, telefonda deyil, yerində baxandan sonra indirim də olacaq və qalxıq ikinci mərtəbə olan şəhət istərə göstərim. İkinci mərtəbənin çəkilişi birbaşa eyvanına başlamışam. Duz gölünə mənzərəsi var, ətraf gördüyünüz kimi tam yaşayışdır. Evlə məktəbin arası 500 metrdir. Və keçirəm. İkinci mərtəbəni dəhlizini göstərim sizlərə. Ev qanunu 2 mərtəbədir. Qanunu 4 otaqdır. Sənədlərimizdəki var. İkinci mərtəbənin özünün ayrıca hamam otağı var. Burada da təmirlidir, tam təmir. Aksesuarlar danışıq əsasındadır. Bir daha vurğulayım ki, ev təcili satılır. Burada bizdə birinci yataq otağıdır. Çox gözəl divar kağızları seçilib olur. Sadəcə bu görüntünü canlı görmək lazım. Divar kağızı qeyri-adidir. Rəngləri fərqlənir. Və dəhlizin bu hissənin bir görünüşüdür. Burada digər yataq otağıdır. Burada bir gözəl yataq otağımız var. Bunun da pəncərəsi öz həyətinə baxır. Evin bütün pəncərləri açıqdır, işıqlıdır. Yəni qarşısını kəsəcək bir şey yoxdur. Evin start qiyməti 79 min manatdır. 79 min manatın start qiyməti təklif olunur, təcili satılır. Real müştəriyə sahibi tərəfindən evə baxdıqdan sonra da endirim olunacaq. Mən sizlərə Masazır qəsəbəsində yeni 6 nömrəli məktəbə yaxın bir yerdə məktəbin arası 500 metr məsafədə yerləşən 1,5 sotda 4 otaqlı həyət evi təqdim elədim. Sonra da izlədim. Təşəkkür edirəm. Instagram, YouTube kanalımıza abunə olmağı unutmayın.